Avropa İttifaqı Şurasının prezidenti Charles Michel Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası üzrə komissiyanın ilk görüşünə münasibət bildirib. O bu barədə sosial şəbəkə hesabında yazıb. Ermənistan-Azərbaycan sərhəddində dövlətlərarası sərhəddin delimitasiyası və vəziyyətin sabitliyinin ən yaxşı şəkildə təmin edilməsi ilə bağlı müzakirələrin aparılması üçün sərhəd komissiyasının ilk iclasını səmimiyyətlə qarşılayıram. Bu, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyanla üçtərəfli görüşdən sonra nəzərə çarpacaq irəliləyişdir deyə Charles Michel paylaşımında bildirib.